Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Bugün artıq ikinci gündəki sizinlə görüşürük. Və dünənki verilişimizdən sonra çox zənglər aldıq sizdən. Xüsusən də bu məktəbli uşaqların valideynlərindən gələn zənglər idi ki, bir çox mövzulara toxundular və yeri gəlmişkən hansısa bir sualınız varsa, hansısa bir mövzunu istəyərdiniz ki, bu mövzu haqqında danışaq, gördüyünüz nömrələr var ki, bu nömrələrə zəng vura bilərsiniz və biz də bunu mütləq öz üzərimizə götürüb bunu işıqlandıracaq və elə sizin bir çox saylı zənglərinizi nəzərə alaraq bu mövzunu seçmişik. Bugünkü mövzumuz var ki, qidalanmanın, yuxu rejiminin və fiziki aktivliyinin dərs oxumağına təsirindən danışacaq və bugünkü qonağımızı sizə təqdim etmək istəyərdim. Uşaq endokrinoloqu Azad Əkbərzadə doktorumuz bugün bizə qonaq gəlib. Xoş gəlmişsiniz. Bir daha sizi salamlayıram, Azad bəy. Təşəkkürlər, xoş gəldik. Təşəkkür edirəm və mütləq bunu da vurğulamalıyam ki, elə metamorfoz verilişinin müəllifi və layihənin rəhbəridir və ona görə də bəlkə də daha maraqlı alınır bu veriliş. Çünki özünüz də bu sahədənsiniz və bilirsiniz ki, bu nə problemlərdir. Yəqin ki, gəlirlər sizin də yanınıza, bu problemləri görürsünüz və bu problemləri də biz çalışırıq ki, burada bir mövzu xarakteri daşır, mövzu kimi qoyaq və bunları həll edək. Odur ki, doktor, elə bir dəfəlik geri keçərdik ki, mövzuya. Çünki suallarımız çoxdur. Qeyd elədiyim kimi, izləyicilərimiz çox fəal idi, yazdılar bizə və bu onların elə sualları əsasında da hazırlanmışdır. Bugünkü bizim mövzumuzu, bugünkü bizim verilişimizi. Odur ki, yuxudan birinci danışmaq istəyərdim. Yuxunun əhəmiyyəti haqqında istəyərdik danışaq. Təşəkkür edirəm. Deməli, yuxunun əhəmiyyəti, yəni ümumi canlı, yəni bir insan üzərində danışsaq, əlbəttə dinlənmək olsun, yeni günə hazırlanmaq olsun. Ümumi fikirlərlə bunu çox ifadə eləmişik indiyə qədər. Amma bugünkü mövzumuz biraz da bunun uşağın akademik fəaliyyətinə, yəni dərs oxumasına təsirindən danışmaq istəyəcəyik. Yəni, nəyə görə yuxu bizim cəmiyyətin bu qədər əhəmiyyətlidir? Niyə insanlar bu yuxu məsələsini bu qədər ön plana çəkirlər? Çünki uşaqlarımızın əksəriyyətində yuxu pozğunluğu var. Yəni, bu sadəcə bizdə deyil, bu dəqiqə bu trend bütün dünyada davam edir. Məsələn, aparılmış bir araşdırmada 10.381 uşaq üzərində aparılmış bir araşdırmaydı Amerikada və burada uşaqların əksəriyyətində, yəni böyük bir faizində yuxu problemindən şikayət edirdilər. İndi burada yuxu problemi, yuxunu pozan faktorlardan danışmazdan əvvəl bu rejim nə vaxt pozulur? Ondan danışmaq lazımdır. Bu rejim adətən elə uşağın körpəlik dövründən də pozula bilər. Yəni uşağın qidalanma rejiminin düzgün olması, uşaq ağlayanda onu düzgün idarə edə bilmirsə, valideyn səbəbin düzgün tapa bilmirsə, bu arada bu çətin bir şey. Çünki həkimlər də burada çətinliyi çəkə bilirlər bu ağlamanın səbəbini tapmaqda. Uşağın yatma rejimi düzgün deyilsə, uşağın yatağı düzgün deyilsə, uşağın geyimi düzgün deyilsə, otağın temperaturunda problem varsa, yatdığı mühit işıqlı mühitdirsə və ya uşağa düzgün yatma mesajı verə bilməmişiksə, məsələn, bəzən deyirlər, uşaq gecə ilə gündüzü səhv salıb, gündüzlər yatır, gecə oyaq qalır. Biz burada uşağı... Bu daha çox yenidə olmuş uşaqlarda olur bu. Kiçik uşaqlarda olur, bir yaşa qədər uşaqlarda bunu çox görə bilirik. Yəni, bu faktorlar kiçik dövrlərdən başlayır. Biraz üstünə gəldikdən sonra artıq uşaq biraz da sərbəst ətraf mühitdən əlaqəsi olanda, yəni yeriyə bilir, artıq yemək deyir, gəzir, maraqları artır, oyuncaqla oynamağa başlayır. Belə olanda uşaq artıq yavaş-yavaş öz qaydalarını qoymağa çalışır valideyn qarşısında. Əgər valideyn burada istədiyindən hər halda uşağın bu qırmızı xətləri keçməsinə icazə verirsə, uşaq artıq bundan sonraki istəklərini də o şəkildə həyata keçirməyə çalışır. Yəni, məsələn, uşaq yatmaq istəməyəndə ağlayır və götürüb qucağa, yaxşı, biraz da oynayaq səndən sonra yatarsan deyilirsə, uşaq artıq valideynin bu qırmızı çizgisini keçdi, yəni kiçik yaşlarında. Və bu artıq bir-birinin o corab söküyü kimi ard-arda gələcək. Yuxarı yaşlarda da günümüzün indiki problemlərindən söhbət gedirsə, yuxunu yenə pozan bu mavi ekran problemi ki var, kiçik dövrlərdən artıq bizdə ciddi problemdir uşaqların bunlarla təmaslı olması yavaş-yavaş uşaqların yuxu rejimini pozur. Niyə? Uşaq biraz da daha çox vaxt keçirtmək üçün yuxunu gec saatlara atır, yenə bir nöqtədə yatır. Yəni, yuxu elə bir fiziologiyadır ki, insan yuxusuz qalması mümkün deyil. Buna özümüzü məcbur edib dözərik 2 gün, kimsə bəlkə 3 gün dözər, ondan sonra
artıq bütün sistem məhsul çökməlidir. Və yuxusuz qalan rejimdə də bizim fəaliyyətimiz əslində fəaliyyət sayılır. Yəni, mən gecə saat 2-də üstdə yatıram, səhər də durub işimə gedirəm, işimi də normal görürəm deyiriksə, bəli, bu, yəni, o işimizi tam performansda görmürük deməkdir. Demək ki, daha artığını eləyə bilərdik, bu nöqtədə qaldıq. Və məktəb dövründə bu əhəmiyyət qazanır. İki istiqamətdə əhəmiyyət qazanır. Bir, uşaqlar, bəli, bu şeylərlə vaxt keçirərək yuxusun gecikdirirlər. Digər tərəfdən də uşaqların dərs yükü. Yəni, ailələrin daha çox problemi bundandır ki, uşaqların dərs yükü, dərs çapışırığı çoxdur. Bundan çox vaxt itirirlər, ona görə də gec yatırlar. Və bu daha da sürətli bir vüsət alır uşaqların universitetə hazırlıq dövründə. Hazırlıq dövrü deyirik, amma indi elə bir dövrdə ki, uşaqlar elə birinci, ikinci sinifdən də hazırlığa gedirlər. Yəni, bu 20-30 il əvvəl belə şey yox idi. İndi artıq uşaqlar məktəbə gedir, məktəbdən gedir hazırlığa, hazırlıqdan gəlir evə, evə çatandan sonra da bir şey hazırlamalıdır. Bu da başqa bir yük. Amma universitetə hazırlaşan uşaqlar da yenə dərs yükü kiçik müddətdə böyük bir materialı çatdırmalıdırlar və burada da özlərinə belə bir haqq qazandırmağa çalışırlar ki, gecələr mən daha yaxşı başa düşürəm kimi özlərini yanıltmağa başlayırlar. Əlbəttə, gecə bəlkə özünü inandırıb, çox çalışıb, yaxşı başa düşə bilər, amma bu başa düşdüyü şeyin müddəti nə qədər olacaq o əhəmiyyətlidir. Hafizədə yadda nə qədər qalacaq. Ona görə sentyabrda öyrənilən dərslər artıq oktyabr ayında uşaqların hafizəsində qalmır. Hazırlıq prosesində yanvar ayına çatmış uşaqlar təzdən sıfırdan yenidən başlayıb hazırlaşmalı olurlar. Bəli, bu yuxu faktorunun bu şəkildə pozulması digər performans problemi də öz yanında gətirir. Və bununla yanaşı, eyni zamanda çox böyük bir araşdırma vardı. Orada da göstərilirdi ki, uşaqların yuxu pozğunluğu öz yanında psixiatrik problemləri gətirir. Yəni, burada qorxu problemi, təşviş problemi, ondan sonra diqqət dağınıqlığı, diqqət əksikliyi sindromu kimi problemlərə gətirir və böyük, çox geniş bir anket çalışması vardır. Yəni, Amerikada aparılan 110 min insan üzərində aparılır ki, yuxu problemi olan uşaqların depressiyaya meyili daha yüksəkdir. Yəni, uşaqlar yox, bütün fərdlərin, insanların. İndi, depressiyaya meyilli olan uşaq, yəni psixolojik vəziyyəti yerində olmayan bir uşaq dərslərin nə dərəcədə effektiv eləyə bilər, fikir nə qədər dərsində olar və öyrəndiyi dərs nə qədər ona çatar. Ona görə uşaqların akademik fəaliyyətin qaydasına qoymaq üçün birinci yuxu faktorunun qaydasına salmalıyıq. Uşaqların yaş dövrünə qədər yuxu saatlarını valideynlər bilməlidirlər və bu pozulmayan bir qanun olmalıdır uşağın yatağa getmə saati və uşaq yatağa gedəndə də narahat getməməlidir, arxada gözü qalmamalıdır. Məsələn, başqa bir araşdırma göstərir ki, yuxuya getməzdən əvvəl ən az 2 saat ərzində mavi ekrandan təmas olmamalıdır. Yəni, uşaq telefona, planşetə və s. baxmamalıdır. Nə üçün? Çünki mavi ekrandan saçdığı o işıq bizim bədənimizdəki yuxu ilə əlaqədə olan melatonin hormonunun sintezini pozur. Bizim yuxumuzla əlaqədərdir. O, kifayət səviyyəyə çatmalıdır ki, biz orada yuxuya gedirdik. Amma onun səviyyəsini aşağı sarsa, bizim yuxumuz gecikir və həm də keyfiyyətsiz bir yuxu çəkmiş oluruq. Digər tərəfdən, bu uşaqların günlük yuxu vaxtlarının idarə olunması da yəni, akademik fəaliyyəti ilə üst-üstə düşməlidir. Yəni, əgər bir uşağın dərsləri, məsələn, günorta simenində olan deyilikdə, günorta növbəsində olan uşaqların yuxusu daha da pozulur. Bu uşaqlar səhər yatırlar 9-10-a qədər, ondan sonra hətta 12-də qədər yatan uşaqlar gəlirlər bizə. Yatırlar, ondan sonra gedirlər, məktəbdən çıxıb hazırlığa, oradan bura evə gəlirlər. Yeməyin gedir, dərs yoxdur, saat oldu 1-2. Bu, əlbəttə, yatdı səhər saat 10-da 12-də duracaq. Ona görə yenə bu rejimi də qaydasına salıb. Uşaq yenə də axşam 9-10 radələrində yatmalıdır. Səhər dərsi günorta da olsa 8-9-da qalxıb dərs eləməlidir. Yəni, bu dərslərini də təkrar eləsin orada. Bəli, bunu 40-50 il əvvələ gedəndə bu proses belə idi. Yəni, günorta növbəsində olan uşaqlar səhər gedirdilər qrup dərslərinə, yəni məktəbdə təşkil olunmuş qrup dərslərinə səhər saatlarına gedirdilər. Ona görə bütün bunları nəzərə alaraq uşaqların akademik fəaliyyətinə müsbət təsir göstərmək üçün onların birinci yuxu rejimindən başlamaq lazımdır. Və gəlin etiraf eləyək ki, o vaxtda bu qədər tapışıqlar da vermirdilər. Bu ayrı bir mövzu. Amma bax, bu yuxudan danışdı, onun əhəmiyyətindən, yəni yuxun çatışmamazlığı olanda hansı bir problemləri gəlir, çıxardır. Amma gəlin bunu da etiraf eləyək ki, bu qida, düzgün qida, o da çox önəmlidir bir məktəbli üçün. Bax, bu haqda da istəyərdim danışaq. Məktəbli deyiriksə, bunun qidasında bizim cəmiyyətimizdə 100% bir problem var. Tam ideal şəkildə çox nadirdir. Çox nadir görürük ki, uşaq gəlir, ailə onu düzgün qidalandırır, lazımsız qidalar vermir və s. Bu, yenə bunu iki istiqamətdə, iki şaxada götürə bilərik. Bir, bu, lazımsız qidalanmanın, çox qidalanmanın gətirdiyi ağırlaşmalar və onun
bizə verdiyi mənfi təsir. Bir də az qidalanmanın, yəni sadəcə qidalanma, çox qidalanma deməkdir. Eyni zamanda qidalanmayan uşaqlar da var. Yaxşı qidalanmayan uşaqlar, bunun içindəki kronik xəstəliyi olanları bir tərəfə qoyuram. Onlar xəstədirlər, onlar həkim tərəfindən izlənməlidir və s. Amma normal uşaqda əslində bir problemi yoxdur, amma qidalanmasını düzgün eləməmişik deyə bu uşaq qidalanmır. Onu axtaranda 100% altından yenə o lazımsız qidalar çıxır. O qidaları yeyir ki, normal qidanı yemir. Yəni, uşaq səhərdən axşama qədər bir şeylər yeyir evdə, ailə onu yemək saymır. Ailə buna deyir, uşaq iştahsız uşaqdır, buna deyir ki, yemək qabağına qoyanda o yeməyi yemir. Niyə bilir ki, ondan sonra daha maraqlı bir yemək gələcək, ya onun piçinisi, ya şikolatı, ya bir şəkildə bir şey gələcək, uşaq özün ondan doyduracaq. Və iştahsız uşaqda problemin burada olduğunu haradan bilirik, uşağın birinci çəkisinə boyuna baxırıq. Normaldırsa, deməli, ailəyə deyir ki, görün, bunlar obri qidanı nə qədər yeyirlər ki, bunun inkişafı normal gedir. Yeməyən uşaq arıq zəif olmalıdır axı, kiçik olmalıdır, inkişaf eləməməlidir. Bu uşaq yemək yemir, amma inkişafı normal gedir. Normal deyəndə, yəni boyu çəkisi yerindədir, çox geri deyil. Deməli, obri yeməklərdən o qədər lazımsız qidaları yeyir ki, bu da nəticə gətirib bu problemlərə çıxardır. Hansı problemlərdir bunlar? Məsələn, yenə də ailələrə bunu deyəndə, hər kəs bunun əhəmiyyətini bilir, amma niyə fikir vermir? Dərinliyini bilmirik. Məsələn, elə xərçənglə əlaqədar bir faktı desək, araşdırmalar göstərir ki, kök olan uşaqlarda insanlarda ümumiyyətlə xərçəng əmələ gəlmə riski 3 qat çoxdur digər insanlara görə. Aha. Yəni, bir ailə əgər uşağın kökəlməsinə, düzgün qidalanmamasına göz yumursa, eyni zamanda bunu da qarantiyə altına alsın ki, onun... Sizə gəlmir ki, bu problem uşaqlıqdan başlayır. Çünki kökəndə ərə bilirlər ki, kök olan uşaqlar daha şirin olurlar, daha gözü gəlmir olurlar. Daha sonra isə onun qabağını ala bilmirlər. Və bizə arıqdır şikayətlə gələn uşaqların 90% bizim o persentə normativ cədvəlimizə görə normal çıxır. Ailəyə başa salmaqda vaxt itirik ki, bu uşaq normaldır. Yəni, biz arıq uşağı, normal uşağı arıq deyirik deyə cəmiyyətdə köklərin sayı artır. Və bizim, mənim şəxsi müşahidəm də, yəni o uşaqla 5-6 yaşından sonra bir dənə kökəlməyə başlayırlar, ondan sonra qabağın almaq olmur. Və bu, yenə bizim mərkəzimizdə apardığımız başqa bir araşdırma ilə bunu deyim. Ana südündən başlayır bu məsələ. Ana südünün insanın kökəlməsi ilə birbaşa əlaqəsi var. Yəni, uşaq nə qədər uzun müddət ana südü ilə qidalanıbsa, kökəlmə ehtimalı o qədər aşağı olur. Dünyada aşağı bunu... olur. Bəli, bəli. Yəni, əgər ana südü alınan uşaqlar daha çox kökəlməyə meyilli olurlar. Bu dünyada aparılan paralel çalışmalar çox var. Biz də öz mərkəzimizdə bunu bir araşdırdıq. Bəli, bizdə də belə çıxdı ki, dünya ilə eyni göstəricilər, eyni statistik rəqəmlər çıxdı bizdə də. Və hətta bunu da gördük ki, 2 ay ana südü almış uşağın 3 ay ana südü almış uşağa görə kökəlmə ehtimalı daha yüksək olur. Yəni, nə qədər qısa müddət alırsa, o qədər bu uşaqlar kök olur. Yəni, qidalanma uşaq dövründən başlayır. Və uşaq doğuldu, ağlayanda o əmziyi şirin suya batır, uşağın ağzına verməkdən başlayır problem. O artıq bu işin fundamentinə bir dənə bombanı yerləşdirmiş oluruq. O nə bax, partladı da. Yəni, oradan başlayır hamısı. Və bu qidalanma da getdikcə yavaş-yavaş öz yanında digər problemləri gətirir. Yəni, qan damar problemləri, şəkər xəstəliyi problemidir, kökəlmə problemləridir, qaraciyər problemləri, böyrək problemləri. Arda-arda gəlir. Eyni zamanda bizə təsir edən, mövzumuza təsir edən tərəfi bunun yanında gətirdiyi psixi problemlər, yəni depressiya problemləri. Araşdırmalar göstərir ki, bəli, bu uşaqlar, artıq çəkili olan uşaqlar depressiyaya və ya insanlar depressiyaya daha çox meyilli olurlar. Və bu da yenə araşdırmalarla biz bunu möhkəmləndirmiş olsaq bu fikrimizi, Amerikada aparılmış 577 uşaqdan aparılmış araşdırma göstərib ki, düzgün qidalanmayan artıq çəkili uşaqların akademik fəaliyyəti digərlərinə görə daha aşağı olur və daha böyük bir çalışma deyim, Texas Universitetində aparılmış 8544 uşaq üzərində aparılıb. 5-ci sinifdən 8-ci sinifə qədər bu uşaqlar izlənilir və qidalanması düzgün olmayan, fast foodla qidalanan uşaqlar, hətta daha spesifik bir şey deyim, fast foodla qidalanan uşaqlarda oxu qabiliyyəti, riyaziyyat fənni və fəndir, science deyirlər onlar, yəni kimya, fizika və biologiyanın daha təməl dərs məlumatlarını öyrədildiyi science fənnində akademik fəaliyyətləri digər yaşlılarına görə ciddi mənada geri qalır. Hazırda reklamlarımız var, reklamlara ayrılırıq, daha sonra isə söhbətimizi davam edəcəyik. Təşəkkürlərimiz olacaq. Roller Bird nəşriyyatı 2021-ci ildə təsis edilmişdi. İstedadlı yazıçılar, illüstratorlar, dizaynerlar və redaktordan ibarət olan komanda 0 yaşdan 12 yaşa dək uşaqlar üçün həm bədii, həm də qeyri-bədii ədəbiyyatlar nəşr edirlər. Roller Bird missiyası uşaqlara maksimum cəlb edici və əyləncəli formada dünya, ölkəmiz və insanlar haqqında öyrənməyə kömək etməkdir. Gəlin, birlikdə böyüyək.
Daha bir təşəkkürümüz də olacaq. Evinizi, ofisinizi və istənilən sahədə olan məkanınızın divarlarına rəng qatacaq. Dizaynınızı tamamlayacaq, dekor axtarırsınızsa, düzgün ünvandasınız. Volard Az mağazası illərdir ki, öz keyfiyyətli məhsulları, geniş seçimləri və professional kollektivi ilə xidmətinizdədir. Siz kətan, şüşə, orqanik şüşə, MDF və s. kimi materiallar üzərində istəyinizə uyğun şəkli tabloya çevirə bilərsiniz və yaxud 30 mindən çox seçimi olan geniş kataloğumuzdan da bəyəndiyiniz şəkli seçə bilərsiniz. Divarlarınız boş qalmasın. Fast food-dan danışsa, elə dünənki verilişimizdə də bu haqda xeyli danışdı, onun ziyanından danışdı. Amma gəlin etiraf edək ki, Azərbaycan mətbəxi də ziyanlıdır, yəni yağlıdır. Bəli. Yağlı yeməklərdir. Bax, uşaqlar üçün onun sağlam alternativi varmı? Belə deyim, əslində etiraf edirəm mən onu. Etiraf etmədən getdim, iddia edirəm mən onu. Çünki belə olur, yəni bura baxmaq kifayət edir. Bunu başqa yerlərdə də mən bunu səsləndirmişəm. Biraz bunu etiraz da, reaksiya da aldım buna qarşı. Bizim milli şorbamız çox yoxdur, çox. Milli şorbamız 1-2 dənə növ sayı bilərik uzağa. Yeni şorbaları biz biraz da kənar qonşu ölkələrdən almağa başlamışıq yeni dövrdə. Bizim milli salat növümüz çox azdır. Saysaq bəlkə 3-4-ü keçməz növü. Və bu faktor da var. Yəni, bunu deyəndə biraz daha yaşlı adamlar için. Amma əsas yeməklərimiz? Biraz yaşlı adamların içində sayanda başlayırlar növlər çıxartmaya. Niyə? Balqabaq supu var, nə şorbası var, nə şorbası var. Deyirəm, bəs hanı? Biz niyə onu görmürük? Gündəmdən biz salmışıq əslində, yəni bu dəqiqə gündəmənə çıxıb daha kalorlu, daha yağlı yeməklər, daha dadlı, qızardılmış, daha quru yeməklər bizim daha çox gündəmimizdir və dadlıdır, mətbəximiz çox gözəldir. Razıyam, bu da razıyam ki, çox dadlıdır. Dadlıdır, bunu düzəltmək üçün də gec deyil, çünki indi elədiyimiz ənənədir, indi mətbəximizə qatdığımız şeylər də, yəni necə olur ki, xarici yad bir qidanı mətbəximizə sala bilirik, amma özümüz üçün inkişaf etdi və köhnədə olan mətbəx çıxarda bilmirik. O baxımdan elə öz mətbəximizi də biz kifayət qədər inkişaf elətdirə bilərik, lazımsız qidaları oradan çıxarda bilərik, lazımsız şiriniyyatları, lazımsız şirinləri oradan çıxarda bilərik bu bağlanan o kalorili kompotlar və s. kimi hər süfrəmizdə. Ya o olur, o olmasa bir meyvə suyu hazır kənardan aldığınız və ya qazlı şirin içkilər, bunları mütləq biz süfrəmizə gətiririk. Amma kim gətirir? Biz gətiririk. Yəni, burada uşaqların günahı yoxdur. Çünki uşaq ondan bir müddət sonra aslı olur. Çünki o dediyimiz o mükafat mexanizmi devrəyə girəndən sonra məcburən bunu qəbul edir və o da uşağın bir marağıdır. Aydındır. Bax, belə bir sualım da olacaqsa, fiziki fəaliyyətin uşaqların akademik performansına müsbət təsirini istəyərdim danışaq. Çünki bununla da bağlı çox suallar olur. Bəli, bizim bugünkü dövrdə çox bütün dünyada yayılmış bu sedanter həyat tərzi, oturaq həyat tərzi çox ciddi yayılıb. Bunun məcburi olan tərəfləri var günümüzdə, bir də bizim düzəldə biləcəyimiz tərəflər var. Yəni, uşağı biz məktəbə göndəririk, sen qabaq bizim yaşlılar danışırdılar ki, 2 kənd, 3 kənd o tərəfə məktəbə gedirdik, gəlirdik. Yəni, çox keçmişə getməyim, elə mən özüm də uşaq vaxtı evimdən məktəbə gedəndə 25 dəqiqə, 30 dəqiqə ayaqdan yol gedirdim. Şəhərin içində idi, rayonda yaşadıq biz, amma yenə də bir 30 dəqiqə uşaq ayağı ilə yol gedirdim. Bunu avtobusdan eləyəndə də yenə avtobusdan məktəbdən bazara gedib, oradan evə gəlir. Bu da bir 15-20 dəqiqə çəkirdi yenə də. Amma indi biz bunu şəhər şəraiti xüsusilə çox tətbiq eləyə bilmirik. Ailələr biraz da uşaqlığın güvənliyin təmin eləmək baxımından maşınla gedirik. Bu, biraz zəruri olan tərəfidir. Bir də uzaq bir yerdən yer dəyişirsə, özəl məktəblər bu dəqiqə gündəmdə də ailələr uşaqların biraz təhsilini düşünüb özəl məktəbə qoyursa, özü başqa bir rayonda olursa Bakının, əlbəttə 2-3 rayon yer dəyişmək uşaq ayağından bıraxan deyil. Bu, məcbur təbii. Uşaq məktəbdə olursa, dərsdə otursa, oturaq olmalıdır, burada oturaq olacaq. Ondan sonra evdə gəlir, dərs edirsə, oturaq olur. Bu işin məcburi tərəfləridir. Amma digər tərəfdən biz bu oturaqlığı da artıracaq fəaliyyətlərin işinə giririk. Yəni, bu da elə bizim yenə də günlük uşaqlara verdiyimiz fiziki aktivlik, fiziki pasivlik deyim. Pasivlik. Yenə bəli, onu xüsusilə elə ifadə eləməyə xoş deyirəm. Divanın bir köncünə məhkum olmuş uşaq, əlində planşetlərlə, oyunlarla və s. Bunu hərəkətləndirmək üçün motivasiya lazımdır. Uşaq, ailə,
uşaqla birlikdə bu yolu getməlidir. Get düş həyətdə yeri demək heç kim getməz. Məsələn, uşaq gəlir, yeni yetmə qızdır, onun sinifdə oxuyur, artıq çəkisi var. Deyirək, idman eləməlisən. Deyir doktor, deyirəm, gedib yerimir. İndi onun sinifdə oxuyan bir uşaq, maraqları fərqli, universitet problemi var, dərs problemi var. Axşam saat 9-da 10-da düşüb, bu haradan gəlsin. Amma bunun yanında bir adam düşüb yeriyərsə, bu hərəkətliyini artırmış olur. Və digər tərəfdən də bəzi ailələrdə bunda daha həssas yanırlar. Məşqə göndərək, idmana göndərək deyirlər. Bu da önəmli bir şey, yaxşı bir şeydir. Amma şəhər mühitində yenə uşaq buna bir saat hazırlar. Bir saat get, bir saat gəl, yuyun, neynə. 3-4 saat bir gündən getdi. Əlbəttə, faydasız bir saat deyil. Amma bu dəfə yuxusun pozmuş olacaq. Təhsilinə vaxt ayırmaya biləcək. Oradan yuxusu pozulacaq. Tam tarazlıq anında apamaq biraz çətindir. Amma həyətdə velosiped fəaliyyəti ola bilər. Həyətdə uşaqlar sadəcə belə yürüyüş də ola bilər. Yəni bunun da öz xeyri var. Əlbəttə, olan uşağın yürüyüşdə bir marağı olmur da. Bizim belə marağımız yoxdur. Uşağa necə o marağı yaradıq ki, get həyəti gəz. Yəni uşaq həyət olmasın da parka gəz. Parkda məsələn başlasın. Biz getməliyik yanında. Məncə biz dəstək verməliyik. O motivasiyası olmalıdır ki, bəlkə maraqlı olmaz. Uşaq qalxıb gedib gəzməlidir. Və yenə də biz bu mükəmməlliyyətçilik biraz bizi problem edir. Gəzmək deyəndə də bir saat gəzmə nəzərdə tuturlar. Bunu aşağıdan başlamaq lazımdır, yavaş-yavaş öyrətmək lazımdır. 5 dəqiqəlik gəzmək lazımdır. 5 dəqiqə evdən 5 dəqiqə uzaqlaşın. 5 dəqiqə də qayıtmalısınız oldu 10 dəqiqə. Evdən 10 dəqiqə uzaqlaşın, artıq qayıtmağı uşaq saymır, çünki evinə gedir. 10 dəqiqə də qayıtdı oldu 20 dəqiqəsi. Yəni bu hərəkətliliyi artırmaq nəyə xeyir eləyir? Yəni əvvəla bizim beynimiz bir tərəfli işləyəndə tormozlanır. Sadəcə oxu ilə, indi tutaq ki, ideal bir uşaqdır, başqa işlərlə məşğul deyil, sadəcə dərsi vaxtdan alır, bu onu hərəkətsiz eləyir. Amma oxu beynin bir tərəfi pasivləşir. Burada beyin rabitə qurmalıdır. Ya musiqi dinləməlidir, ya bir şahmat oynamalı, bir oyun oynamalıdır, ya gəzməlidir, ya hər hansı bir əlavə aktivliyi ilə məşğul olmalıdır ki, indi internetdən yenə valideynlər bilirlər, beynin sağ tərəfi, sol tərəfin aktivliyi bir-birindən birlikdə hərəkət eləməlidir. Bu hafizə müddətini artırır. Uşağın öyrənmə qabiliyyətini artırır. Adi hərəkət, fiziki hərəkət bütün qan dövranını yeniləyir. Bütün bədəndə o, yəni ürəyin fəaliyyətini artırır. Bütün orqan toxumalara gedən qanın miqdarı təzələnmə, yeni oksigen alma və s. kimi havaya çıxma, evin içində qısılmış aldığı hava başqa, kənarda aldığı hava başqa. Bunlar hamısı uşaqların akademik fəaliyyətlərinə müsbət təsir göstərirlər və bununla əlaqədar da yenə belə bir çalışma deyə bilərik. Yəni, aparılan araşdırmalar göstərir ki, hələ fiziki aktiv olan adamlarla, fiziki aktiv olmayan uşaqlar arasında, hətta məktəb və universitet uşaqları arasında aparılıb bu. Deməli, hələ ki, aktiv olmayan uşaqların akademik fəaliyyətinin daha aşağı olduğu, depresiv və psixi problemlərin daha çox görüldüyü göstərdi və hətta tam tərsinə bunu düzəldəndə bunun daha da yaxşıya doğru getdiyi göstərilib. Yəni, bunlar araşdırmalar olaraq, elmi olaraq da göstərilmiş şeylərdir. Biz də əhəmiyyətini bilirik, sadəcə tətbiq eləməliyik. Tətbiqdə də burada yenə baş rolu valideyn oynayır. Valideynlər bu işin üzərində dayanmalıdırlar. Təbii ki, valideynlərin üzərində daha böyük bir məsuliyyət düşür. Bax, siz indi idmandan danışdınız, ən azından yəni gəzmək, hansı idmanın bir yerinə yazılmaq. Amma məktəblərimizdə də idman dərsləri keçirilir. Bax, bu haqda istəyərdim danışaq ki, o vaxtlar bilirəm ki, çox yaxşı keçirdilər. Doğrudan məcbur edirdilər ki, mütləq gəlməlisən, gəlməyən adamla bir arayış istəyirdilər mütləq şəkildə. Amma bugünkü gündə nədənsə o dərs boş dərs kimi sayılır və belə qiymətlər yazılır. Yox. Onu deyə bilmərəm, amma demirəm bütün məktəblərdə. Bəli. Yox, təbii ki, amma orada Əslində o bədən tərbiyə dərsini necə biz göstərmək? Orada uşaqları bir hərəkətləndirdilər, bir də bir şey öyrədirlər. Hərəkət eləməyin üsulu öyrədirlər. Yəni həftədə bir dəfə hərəkət olsa da çatmaz bizə. Amma orada ən azından bir dərsi ayırıb qaçmaq normativini uşağı yoxlamaq mı deyim, orada aparılan oyunlar mı deyim. Məsələn, şahmat da ora daxildir, amma indi şahmatda uşaq fiziki hərəkət eləmir. Amma nəticədə beyin hərəkət edir. Bəli, bəli. Amma orada bir nümunəsini qoyurlar uşaq üçün ki, yəni bu hərəkətlər oluna bilər. Əsas uşağın hərəkəti gündəlik olmalıdır. Səhər qalxanda bir yerdə ailə ilə bu hərəkəti edə bilməlidir. Xırda gimnastik hərəkətlər əslində onları eləmək çox çətindir. Biz yenə mərkəzimizlə birlikdə keçirdiyimiz diabet düşərgələrimiz olur. Bizim diabetli uşaqlarla birlikdə bir düşərgədə yaylarında birlikdə vaxt keçirdirik. Onlarla səhər qalxıb bir səhər gimnastikası eləməyə çalışdıq. Özüm də gördüm, o qədər çətinlik o səhər gimnastikası. Yəni, ayda qolu açıb bağlamaq belə nə qədər ciddi bir fiziki yük verir bədənə. Biz onu belə evdə eləsək, uşaqlarımıza ciddi xeyir vermiş olarıq. Və dərsdən gələndən sonra, kiçik bir fiziki aktivlik verəndən sonra günlük biz demək olar ki, minimum normativi yerinə yetirmiş olarıq. Amma əlbəttə dedim ki, məktəblərdə olan bir şey yaxşı bir ənənə.
ənənədir. Həftəyə çatmaz, o bir günün belki hərəkətini verir və bir də yolunu göstərmiş olar ailələrə. Amma yəni, məsələn, bax, bunu yayda deyirsiniz ki, bu yəni, parka dediyimiz kimi gəzə bilərlər, bu məktəbdə də onsuz da yəni, hər həftədə iki dəfə də bu məşğul olurlar. Qış fəslində biraz uşaqlar fərqli olur da, ümumiyyətlə tənbəlləşirlər, ümumiyyətlə yatmağa daha çox meyilli olurlar, hərəkətsizlik istəyirlər. Mən bir məsləhət görərdim. Bir kiçik uşaqlardan, bir 6-7 yaşında bir uşaqdan soruşun ki, telefonda məşq proqramı bilir yox, o dəqiqə tapıb indirəcəklər. Hamısının xəbəri var. Xəbəri var. Evdə adi bir döşəkçənin üzərində belə alınacaq məşqlərdən hamısının xəbəri var. Dediyimiz o xeyirli tətbiqlər ki var, onları indirib. Evin içində də bunu eləmək mümkündür. Şərt deyil ki, həyətə düşülsün. Yəni, evdə valideynlə birlikdə bir döşəkçənin üzərində idman hərəkətləri ilə çox ciddi nəticələr əldə etmək mümkündür. Və bundan da xəbərdarıq. Tək özümüz də yox, uşaqlarımız da xəbərdardılar. Və ona görə uşaqları indi təəccübləndirmək çox mümkün deyil. Hər şeyi bilirlər. Hər şeydən xəbərdarlar. Tamamilə razıyam. Bəli. Təşəkkür edirəm, doktor. Verişimizin birinci hissəsi artıq gəlib çatır sona. Bu gözəl, maraqlı söhbətləriniz üçün sizə təşəkkür edirəm. Və siz tamaşaçılara bir daha xatırladım ki, bugünkü bizim qonağımız uşaq endokrinoloqu doktor Azad Əkbərzadədir ki, siz bizdən ayrılmırsınız heç yerə, çünki qısa bir fasilədən sonra verilişimiz davam edir və verilişimizin ikinci hissəsinə keçəcək. Orada da çox maraqlı bir mövzumuz var ki, bizimlə qalın. Metamorfoz verilişinin ikinci hissəsindəyik və daha bir qonağımız var. Qonağımızı təqdim etmək istəyərdim. Elmir İskəndərov, psixoloq, NLP, yəni neyro-linguistik proqramlaşdırma üzrə mütəxəssisdir. Xoş gəlmişsiniz, Elmir doktor. Çox sağ olun. Və suallarımız təbii ki, olacaq, amma bu suallarımızı keçməmişdən öncə istəyərdim ki, NLP-nin açıqlamasını verəliniz tamaşaçılarımıza. Təşəkkür edirəm. Əvvəla, mən də bu layihənin xeyirli olmasını arzu edirəm, uğurlar arzu edirəm. NLP neyro-linguistik proqramlaşdırma deməkdir. Yəni, psixologiyada bir cərəyanda 70-ci illərdən formalaşmış, Amerikada ortaya çıxmış, daha sonra dünyaya yayılmış bir cərəyandır. Qısaca, zehnimizin, düşüncələrimizin sözlərlə proqramlaşdırılması əsasında qurulub. Yəni, onsuz da biz bunu eləyirik, biz düşünərkən də, danışarkən də sözlərlə danışırıq. Sadəcə, NLP-nin təklif etdiyi odur ki, biz bunu daha şüurlu şəkildə eləyək. Biz bunu şüuraltı şəkildə eləyirik, yəni bilmədən, fərqində olmadan işlətdiyimiz sözlərin bizim düşüncələrimizə və həyat tərzimizə təsirindən söhbət gedir. NLP deyir ki, gəlin bunu şüurlu şəkildə eləyək. Yəni, necə həyat yaşamaq istəyiriksə, ona uyğun sözlərdən istifadə eləyək. Qısacası bu şəkildə. Maraqlıdır. Bax, dediniz ki, Amerikada 70-ci illərdə formalaşmağa başlayıb. Amma mən şəxsən özüm son 10 ildə bu haqda bilirəm, yəni maraqlanıram. Niyə bizə belə gec gəlir bu informasiya? Elə hətta bizə biraz inkişaf məsələləri biraz gec gəlir. Yaxşı, mövzumuz var. Çox maraqlıdır. Yəni, mən baxıb tanış olanda özümə də maraqlı gəldi. Və deyərdim ki, bugünkü bizim mövzumuz uşaqların heç sevmədiyi ev tapşırıqları olacaq ki, bu haqda danışacaq. Yəni, doktor, özünüz də yəqin görünürsünüz, bizim qarşımıza tez-tez çıxır bu sosial şəbəkələrdə video çarxlar olur ki, valideynlər uşaqlarını tez-tez çəkirlər, uşaqlar hissə olur bu ev tapşırıqlarını eləməklə bağlı, yəni ağlayırlar, hansısa bir sözlər ifadə. Bizə biraz gülməli gəlir bu, amma doğrudan da mən düşünürəm ki, bu problemdir, bu problemin içinə girib bu problemləri həll etmək lazımdır. Və elə burada bir sual doğurur ki, yəni bu ev tapşırıqların faydası ümumiyyətlə varmı? Çox gözəl. Deməli, bu çox gözəl sualdır. Nəyə görə? Çünki bizim illərlə əzbərlədiyimiz, öyrəndiyimiz və bizdə artıq düşüncə müstəvisində avtomatikləşən bəzi fikirlər var. Məsələn, ev, məktəb varsa, dərs keçilirsə, mütləq ev tapşırığı verilməlidir. Bu bizim illərlə daşlaşan bir inancımızdır. Bizim deyəndə sadəcə bizim millətdən danışmıram, başqa ölkələrdə də bu belədir. Ancaq gəlin baxaq görək, doğrudan da ev tapşırığı faydalıdırmı? Bunu bizə kim deyib axı bunun faydalı olduğunu, bunu harda araşdırıblar, necə eləyiblər? Hətta mən sizə deyim ki, onlarla araşdırma deyərəm, elmi tədqiqatlar deyərəm ki, ev tapşırıqlarının uğur qazanmaqla birbaşa əlaqəsinin olmadığını sübut eləyəm. Yəni, ev tapşırıqlarının əslində çox da faydalı bir şey olmadığını sübut eləyəm.
Mən belə deyərdim, bu qədər həngamənin qabağında, yəni ev tapşırıqlarıyla nələr olur, münasibətlər pozulur, bütün həyat onun üzərində qurulur. Dediyiniz kimi uşaqlar etiraz edir. Elə bilirsiniz, valideynlərin xoşuna gəlir, valideynlər də etiraz edir. Hamısının qarşı çıxdığı, bəlkə müəllimlərin belə qarşı çıxdığı bir məsələdir, amma nədənsə bu qəlibdən heç cür sıyrıla bilmirik. Yəni düşünmürük ki, bir dəqiqədə bu ev tapşırıqlarını veririk, biz illərlə bunu eləyirik. Axırı nə olur? Nəticə nə olur? Ümumiyyətlə, sevmədən görülən hansı işin nəticəsi yaxşı olar? Bəsit bir məntiq. Mən ev tapşırığını sevmirəmsə, bunun mənə faydası olmayacaq. Bunun faydası mənim aldığım qiymət qədər, müəllimdən eşitdiyim və ya eşitmədiyim söz qədər olacaq. Amma mən də deyirəm ki, bu qədər işə bu dəyməz. Araşdırmalar nəyə göstərir? Biz bunları siniflərə bölə bilərik də, yəni ibtidai sinifdə, tutaq ki, ibtidai sinifdən sonrakı dövrdə və bir də son dövr dediyimiz 9-10-11-ci siniflər. 9-10-11-ci siniflərdə ev tapşırıqları, xüsusilə abituriyent baxımından baxanda, əlbəttə ki, faydalıdır, lazımdır və əlaqədən araşdırmalar göstərir ki, nə qədər testlərə vaxt ayırarsansa, bəli, o qədər yaxşı uğur qazana bilirsən. Ancaq bunu bütün orta məktəbə yaymaq düzgün deyil. Bax, araşdırmalar nəyə göstərir? İbtidai sinifdə ev tapşırıqlarının çox cüzi faydası var, demək olar ki, yoxdur. Orta siniflər dediyimiz 5-6-7-8-ci siniflərdə də bu faydanın 25% olduğunu deyirlər. Yəni, dəyməz qısacası. Bu qədər... Yaxşı, onda dəyməzsə, sizcə bu ev tapşırıqları heç olmamalıdır, yoxsa az da olsa verilsin ki, uşağın nəsə başı qarışsın, nəsə maraq doğursun? Bilirsiniz necə? Gəlin bundan başlayaq da, biz bir işi nə üçün görürük? Əzbərlədiyimiz üçün görürük. Faydasına inandığımız üçün, amma bizim inandığımız üçün görürük. Doğrudan da faydalı olduğu üçün görürük. Bizə belə deyiblər deyə eləyirik. Bax, motiv önəmlidir. Söhbət ev tapşırığı verib-verməməkdən, nə qədər verib-verməməkdən getmirək. Söhbət ev tapşırığının niyə verilməsindən gedir. Bir müəllim ev tapşırığı verərkən, ev tapşırığı vermək proqramda var deyəmi verir? O kitabda mövzudan sonra tapşırıq var deyəmi verir? Yoxsa doğrudan da bu tapşırığın faydalı olduğunu düşündüyü üçün verir. Və buradan başlayaq. Yəni, məncə, əlbəttə ki, ev tapşırığı artıq bizim əzbərlədiyimiz, mütləq verilməlidir dediyimiz, bəs uşaq evdə nə ilə məşğul olsun dediyimiz, yəni uşağı məşğul etməyə çalışdığımız bir vasitəyə çevriləndə, təbii ki, uşaq bundan bezəcək və öyrənəcək heç nə olmayacaq. Ona görə də, əgər hər hansı bir ev tapşırığı veriləcəksə, bunun da müəyyən bir argumenti və motivi olmalıdır. Mən bunu niyə verirəm bu uşağa? Neyəcək ki, uşaq bundan? Başı qarışacaq deyiriksə, biz uşağı nə hesab edirik? Yəni, bizə başımız qarışmaq üçün bir iş versə, yəni, uşağı dünyaya gətirmiş ki, nəyinizi başını qarışdıraq, yəni, belə bir düzgün deyil axı. Bəli, düzgün deyil axı. Mən, məsələn, hətta bəzi məktəblərdə müəllimlərdən soruşuram, ev tapşırığı vermənin əleyhinə iş deyirəm. Bunu deyir ki, valideynlər bizi öldürür ki, ev tapşırığı verin ki, uşağın başı qarışsın. Amma burada da müəllim bu təliyə düşməməlidir də. Mən inanmıramsa bu şeyə, mən bunu niyə eləyim ki? Mən valideyni əksinə izah eləyəcəm ki, yəni valideynin dırnaq içində tələsinə düşüb, yaxşı, valideyn tələb eləyir, mən də ev tapşırığı verim, yox. Mən valideyni izah eləyəcəm ki, niyə ev tapşırığı vermirəm? Və ona görə də ev tapşırıqları, baxın, stresi artırır, həyəcan səviyyəsini artırır, təşviş səviyyəsini artırır, ən əsası münasibətləri pozur. Bir ailədə ən dəyərli nədir deyə soruşsanız, valideynlə övladın bir-birinə olan münasibətidir. Bizim münasibətimizə nə zərər verirsə, biz onu aramızdan çıxartmalıyıq. Və bəlli bir qurban psixologiyasına da girib, da neyiniyək, məktəb tələb elədi, müəllim tələb elədi deməməliyik. Biz gedib tələb eləməliyik ki, uşaq məktəbdə kifayət qədər, bəlkə də kifayətindən də artıq qədər vaxt keçirtdi. Evdə də gəlsin, baxın, kimin yoldaşı işini evə daşıyanda onun xoşu gəlir. Niyə? Məktəbdəki işini, uşağın məktəbdəki işinə də dərs oxumaq, tapşırıq eləmək. Bu işi niyə evə daşıyır ki? Axı,
evdə başqa işlər görməlidir, evdə başqa şeylərlə məşğul olmalıdır. Deyək ki, müəyyən qədər əylənməlidir, bu uşağın sosiallıq tərəfi olmalıdır. Baxsaq görərik ki, bəzi ailələrdə bu ümumiyyətlə kriz, böhran səviyyələrinə gəlib və artıq idarə edilməz durumdadır. Və maraqlı burasındadır ki, biz bir məsələ böhran halına gələndə elədiyimiz nə varsa ki, böyük ehtimal yanlışdır, o yanlışı artırmaqla məşğul oluruq. Yəni, ev tapşırığının özünü bir yenidən nəzərdən keçirməyə vəzinə, ümumiyyətlə bu bizə lazım idi ki, deməyə vəzinə, biz ev tapşırığının sayını artırırıq. Bu da ayrı bir paradoksdur. Şey, o qədər xeyirlidir. Nə qədər çox olsa, bu o qədər xeyirlidir. Amma dediyim kimi, bununla bağlı həqiqətən ciddi elmi tədqiqat qoysalar önümə, mən razılaşacağım. Amma mənim araşdırdığım qədərindən yoxdur. O deyil. Bax, məsələn, xatırlayıram ki, da bilməm harada görmüşdüm, bu haqda məlumat oxumuşam ki, məsələn, Finlandiyada ümumiyyətlə ev tapşırığı verilmir uşaqlara və ən xoşbəxt uşaqlardan sayılır dünya üzrə. Səfirimsə Yaponiyada da vardı, amma mən Finlandiya haqqında bu məlumatı oxumuşdum. Sizcə, bax, bizdə bu tədbiq olsa, bizim valideynlər deyir ki, nə qədər çox uşaqlar dərslə məşğul olsa, yəni telefonla başları qarışmaz, planşetə başları qarışmaz. Sizcə bu düzgün bir düşüncədirmi? Bu aciz bir düşüncədir. Yəni, mən sənin başını bir şeylə qatmasam, səni idarə eləyə bilməyəcəm. Çünki sən idarə edilməyə məhkum bir varlıqsan. İnancından irəli gəlir, amma uşaq elə bir varlıq deyil. İkincisi, dünyanın bir çox ölkələrində, bəli, bəzi təhsil sistemlərində ev tapşırığı yoxdur. Əslində, bizim də sistemdə yoxdur. Kurikulumda da, ibtidai sinifdə falan yoxdur. Məsələn, kurikulumda ibtidai sinifdə hərf öyrətmək var, rəqəm öyrətmək. Bugün, yəni məktəbə qədər də daha doğrusu, məktəbə qədər bitirən şagird bugün mətn oxuyur. Əlifba bayramı olmadı, qutardı əlifba bayramı. Çünki eləyəcəyi bayram yoxdur da, yəni da əlifbanı bilir axı. Yəni, vaxtından tez, nə üçün? Müəllim öz rahatlığı üçün və birinci sinifdə artıq uşaq hamısını bilir. Birinci sinif materiallarını bilir, birinci sinifi təkrar edir. Nəinki birinci sinifdə? Birinci sinifə gələndə belə artıq bilir, çünki artıq məktəbə qədər hazırlıq edir. Bəli, onu deyirəm, məktəbə qədər hazırlıqda hamısını bilir, birinci sinifdə keçəcəyini, birinci sinifin əvvəlində artıq bilir. Sistemimizdə var bu, kurikulumda var bu, xeyir. Yoxdur. Amma praktikada təəssüf ki, bu şəkildə gedir. Ona görə də ev tapşırığı olsa, olmasa məsələsindən ziyadə, baxın, bugün bəzi özəl məktəbləri, bildiyim bəzi özəl məktəblər var, böyük əksəriyyətlə ev tapşırığı vermirlər. Və bu evlərdə böyük fəlakətlər baş vermir. Ancaq biz necə eləyim ki, uşaq telefondan əl çəksin, bunun yolu ev tapşırığıdır. Baxın, çox maraqlı bir şey deyim. Biz hər hansı bir hərəkətdən uşağı çəkindirmək üçün ona təklif etdiyimiz alternativ o birinə doğrudan da alternativ olmalıdır, yəni adekvat olmalıdır, da biraz uyğun olmalıdır. Biz uşağa deyirik ki, telefonu qoy, dərs oxu. Bir dənə aradakı uçuruma baxın, dərs oxuma hara, telefonu mənə zövq verir. Bəli, dərs oxuma zövq vermir axı. Yəni, sən bunu nə vəzinə, mənə başqa zövq verən bir şey təklif edə bilərsən də, yoxsa sən deyirsən ki, telefonu qoy, dərs oxu, necə qoyum, dərs oxu, bu mümkün deyil axı. Ya da bu telefonla bu uşaq hansı ara tanış oldu? Necə oldu bu tanışlıq irəlilədi? Ya da hansı yaşda uşağa telefon almaq lazımdır? Uşağın öz telefonu olandan sonra onu biz necə idarə edəcəyik? O zaman bu məsələləri daha əvvəldən düşünmək lazım deyilmi? Yəni, mən səni vururam, vurmağa davam edirəm, amma deyirəm ki, sən ağrımasın heç ara. Bu mümkün deyil axı. Yəni, mən vurmağı kəsməliyəm də. Amma bunun da yolu sənin ağzını bağlamaqdan getmir ki, qışqırmayasan. Oldu. Ona görə də ev tapşırığı, bayaq dedim də, ev tapşırığını ona görə veririksə ki, uşaq telefondan əl çəksin, bu ümumiyyətlə bir abırçılıqdır. Hazırda reklamlarımız var. Reklamlara ayrılırıq. Daha sonra isə söhbətimizi davam edəcək. Təşəkkürlərimiz olacaq. Roller Bird nəşriyyatı 2021-ci ildə təsis edilmişdi. İstedadlı yazıçılar, illüstratorlar, dizaynerlar və redaktordan ibarət olan komanda 0 yaşdan 12 yaşa dək uşaqlar üçün həm bədii, həm də qeyri-bədii ədəbiyyatlar nəşr edirlər. Roller Bird missiyası uşaqlara maksimum cəlb edici və əyləncəli formada dünya, ölkəmiz və insanlar haqqında öyrənməyə kömək etməkdir. Gəlin, birlikdə böyüyək.
Daha bir təşəkkürümüz də olacaq. Evinizi, ofisinizi və istənilən sahədə olan məkanınızın divarlarına rəng qatacaq. Dizaynınızı tamamlayacaq, dekor axtarırsınızsa, düzgün ünvandasınız. Volard Az mağazası illərdir ki, öz keyfiyyətli məhsulları, geniş seçimləri və professional kollektivi ilə xidmətinizdədir. Siz kətan, şüşə, orqanik şüşə, MDF və s. kimi materiallar üzərində istəyinizə uyğun şəkli tabloya çevirə bilərsiniz və yaxud 30 mindən çox seçimi olan geniş kataloğumuzdan da bəyəndiyiniz şəkli seçə bilərsiniz. Divarlarınız boş qalmasın. Amma belə bir paradoks da var da, istədiyim, məsələn, bəli, valideynlər çalışırlar ki, telefonda az vaxt keçirsinlər, dərslə məşğul olsunlar. Amma bəzən o qədər, məsələn, öz maraqlı, öz işləri olanda valideynlərdən gedir söhbət, uşaq onlara mani olanda, mani olmamaq üçün telefonu verirlər ki, götür başın qarşısında telefonla sən oyna, bizə bircə mani olmaq ki, biz də öz işimizi görək. Bu da düzgün deyil. Əlbəttə ki, hansı hərəkətdir uşaqda? Əslində, hansı proqramı yerləşdirdiyini NLP-dədir axı, neurolinguistik proqramlaşdırma, beyin proqramlaşdırması. Valideyn hansı hərəkətinin uşaqda hansı proqramın yerləşdiyinə səbəb olduğunu bilməlidir. Mən bugün indi 2 dəqiqədə deyə bilərəm, get bilən bundan məşğul başın qarışsın, amma sabah nə olacaq? Mən onu nəyə öyrəşdirirəm? Mən əslində ona nəyi aşılamış oldum? Demək ki, sabah mənə biraz mani ol, eləyəcəyin şey budur, telefon istəmirsən, mənə biraz mani ol, bilirsən, nə eləyəcəm? Mani olmamaq üçün sənə telefon verəcəm. Vəssalam, neysən ki, gəl birbaşa telefon istəyir, onu da verirəm. Çıxışı olub, orada görürlər. Bəli, bunu öyrətmiş oluruq uşağa. Bu da ayrı bir problem əlbəttə ki. Bu da əlbəttə ki, ayrı problemdir. Okey, məsələn, tutaq ki, müəllim tapşırıq verdi uşağa. Bax, biz nə etməliyik bir valideyn olaraq, nə etməliyik ki, uşaq bunun yerinə getirsin, yəni maraq doğursun buna? Həmişə belə bir sual verirlər, necə eləyək ki, dərsə qarşı maraq duysun uşaq? Mən də deyirəm ki, təəssüf ki, əlbəttə hamısını demirəm, amma böyük əksəriyyətlə biraz bizim təhsil sistemimizdə, yəni o proqramda və müəllimlərin də burada rolu var əlbəttə ki, maraqlı bir dərs olmur. Əlbəttə hamını demirəm, amma adətən maraqlı deyil uşağa tapşırıq eləmək, dərs oxumaq. Baxın, bir kitab mağazasına gedək bir uşaqla, o istədiyi kitabı seçsin və başlasın oxumağa. Ona daha çox maraq duyar, nəinki dərs oxumağa. Bunun səbəbi nədir? Bunun birinci səbəbi dərsin uşağın öz seçimi olmamasıdır. Seçim şüur altında insanı fəaliyyətə səsləyən bir şeydir. Seçimsizlik şüur altında passivliyə səbəb olur. Yəni, siz mənə əgər bugün desəydiniz ki, məsələn, gəlin verilişimizə, biz sizə bir kağız verəcəyik, qabaza qoyasınız, onu oxuyasınız, sonra gedəsiniz. Bu maraqsız olasıdır. Proqramlaşdırma. Hə, yəni, mən bilirəm nə inəyəcəyimi, burada bilir, bu maraqsız olasıdır. Bəli. Amma siz deyəndə ki, gəlin öz fikirlərinizi deyin, yəni seçiminizi ortaya qoyun, buna böyük məmnuniyyətlə insanlar razılaşır. Bu, insanın təbiətində var, uşaqlarda da bu var. Axı, uşaq hansı sinifə gedəcəyini özü seçmir. Hansı müəllimlə məşğul olacağını özü seçmir, hansı dərsi keçəcəyini özü seçmir, müddətini özü seçmir, məkanını özü seçmir. Sinif yoldaşlarını belə özü seçmir. Seçimsizlik içərisində biz ondan rahat bir münasibət gözləyirik. Bu mümkün deyil axı, başdan səhv quruldu. Ancaq, madəm ki, səhv quruldu, indi fakt budur da, tapşırıq verilir, siz də dediniz ki, tutaq ki, tapşırıq verilir, biz neyiniyək? O uşağa, o tapşırığı maraqlı eləməsək, marağını, diqqətini cəlb eləməsək, olmayacaq. Mütləq o tapşırığı maraqlı bir şəklə gətirməliyik. Bu isə tamamilə bağlıdır uşağın temperament tipinə, xarakterinə, keyfiyyətinə, təbiətinə. Yəni, bu uşağın, hər bir uşaqda bu fərqlidir. Bu uşağa mən necə yanaşmalıyam, bunu valideynlər bilir və ya bilməlidir. Bu uşağa nə uyğundur, nə uyğun deyil, hansı, nə cür buna təsir etmək olar, bunu hər bir valideyn bilir və ya bilməlidir və o qalır artıq valideynin yaradıcılığına. Bir də belə bir məsələ var, müəllim tapşırığı verir, artıq nəzarət etmə öhdəliyi valideyndədir. Bu da ayrı bir problemdir, kaş ki, müəllim şagirdlə məsələsini həll eləsə.
valideyn arada olmasa, mən sənə bir şey tapşırmışam, ta sən atava zəng edib demirəm də ki, bu elədi yoxsa yox, ya da ki, anamdan soruşmuram da bunu belə elədi yoxsa yox. Özü ilə ünsiyyət qururam və deyirəm ki, bu tapşırığı belə elə. Bu da nədən asıdır? Müəllimlə o uşağın şəxsi münasibətinə. Münasibət qurulmadan tələb etməzlər. Bizdə necədir? Gəldin sinifə, mən sənin müəlliminəm, artıq sən bunu qəbul eləməsən, başqa variantı yoxdur. Və salam, mən sənə dərs keçirəm, sən qulaq asasın, gev tapşırığı yerinə yetirib, mənə gətirib verir. Niyə ki? Mən sənə hansı münasibəti bəsləyirəm ki, mən bunu eləyim. Əvvəlcə mənlə elə bir münasibət qurasan ki, mən sənin dediyini eləməməkdən utanacam. Mən sənin dediyini zövqlə, sevə-sevə yerinə yetirəcəm. Və onsuz da sən də özünə aid bir şey demirsən, sən o qədər maraqlı eləyirsən mənim üçün onları. Baxın, praktik olan hər şey uşaq üçün maraqlıdır. Həyat bilgisi tipli dərslər daha çox maraq daşıyır. Nəinki, daha nəzəri əhəmiyyətli. Yəni, nəzəriyyət çoxdursa, uşaq üçün bunun bir əhəmiyyəti yoxdur. Hələ-hələ uşaq daha praktik təbiətli bir uşaqdırsa. Bax, indi siz dediniz ki, müəllim özü bu marağı doğurmalıdır da. Yəni, mən praktikamda var ki, müəllim doğrudan da gözəl bir müəllimdir. Uşaqdan məşğul olur, uşaq biraz tənbəldir, deyək. Məşğul olmaq istəyənlər nəsə zəif olur. Və hər dəfə də bu qorxudur ki, bax, bu dəfə də hazırlıqsız gəlsən, anava şikayət edəcəm. Bir dəfə, iki dəfə, artıq üçüncü dəfə məcbur olub bunun anasına şikayət edəndə ana başlayır qışqırmağa ki, sən dərs eləmirsən, bu vaxta kimi yalan danışmırsan. Ondan sonra uşaq yığılır, qorxur, başlayır məşğul olmağa. Yəni, belə uşaqlar da var. Burada bu, harası, yəni, nəticə nə oldu? Uşaq məşğul olmağa başladı. Bəli. Niyə məşğul olmağa başladı? Qorxusundan məşğul olmağa başladı. O məşğuliyyətin heç bir faydası yoxdur. Birincisi bu. Yəni, biz nəticəyə baxmamalıyıq. Nəticədə sən ilk tapşırığını elədin. Bəli. Nəticədə sən mənim dediklərimi yerinə yetirdin. Amma bunları niyə elədin? Bax, o motiv bunları niyə eləməyin? İmtihanda qiymət almaq üçün ən azından. Yəni, sənin bundan sonra onlar o hərəkəti təkrar eləyib etməyəcəyini müəyyənləşdirir. Yəni, sən məndən qorxub yalan danışmırsansa, bu o deməkdir ki, mən olmayan yerdə danış. Amma sən yalan, yaxşı bir şey olmadığına görə yalan danışmırsansa, bunun mənlə və ya başqa bir insandan heç bir əlaqəsi yoxdur. Yəni, tutulsan da tutulmasan, yəni, buna baxmırsan, nəticəyə baxmırsan. Bax, ev tapşırığının əsas problemlərindən biri nədir? Niyə ev tapşırığına qarşı marağımız olmur, uşaqların marağı olmur? Səbəblər, dedim, seçim. Səbəblərdən bir-birisiz nədir? Qiymətləndirmə. Bir şey qiymətləndiriləcəksə, araşdırmalar bunu göstərir, elmi tədqiqatlar bunu göstərir. Bir şeyin qiymətləndiriləcəyini biləndə bizim ona qarşı həvəsimiz aşağı düşür, soyur. Heç olmasa ev tapşırığı varsa belə, onun qiymətləndirilməməsini tövsiyə edirik. Yəni, buna qiymət verilməsin, 5 aldın, 4 aldın, 3 aldın, 2 aldın. Verilməsin bu qiymət. Yəni, çünki bu əlavə bir stresə səbəb olur. Bəs onda belə bir hallar da olur ki, valideynlər çox zaman deyilər uşağa ki, sən yaxşı oxusan, məsələn, bu həftə 5 dənə 5-in olsa, sən deyək də, sənə pul mükafat verirlər də, məsələn, 5 mad verəcək, 10 mad verəcək və uşaq həvəslənir, başlayır oxumağa. Onda burada ki, qiymətləndirmə belə deyək də, bu da nə ilə necə bunu müqayisə edək? Bir gün dəvət eləsəz, bu mövzuda daha ətraflı, ayrıca Yəni, cəzanın nə qədər mənfi cəhətləri varsa, mükafatın ən az o qədər mənfi cəhətləri var. Əgər bunu eləsəm, bunu eləyəcəm deyən adam. Artıq uşaq da yaşayır buna. Bəli, bu rüşvətdir. Rüşvətin məqəni forması. Bəli, yəni mən bunu... İkincisi, bu mənə o hərəkətin düzgün olduğunu öyrətmiş olmadın sən. Sən mənə sadəcə o hərəkətin edilməli olduğunu aşıladın. Yəni, Nəticədə bu veriləcəksə, bunu elə. Neyirsən, sən orada nə hiss elədin, eləmədin, dərk elədin onun mahiyyətini, bunun başqalarına faydası nə oldu, zərəri nə oldu, kimi tapdaladın, kimdən keçin. Fərqi yoxdur. Nəticə oldu, əla. Məsələn, bir uşaq sevinir nəyə? Deyir ki, sinifdə birinci oldum. Sizcə bu sevinləcək bir şeydir? Yox, bax, bunu... Əleyhinə mən. Əslində, sevinləcək bir şey deyil. Çünki niyə? Bizim sinifdə 30 nəfər varsa, 29 nəfər üzülür, mən isə sevinirəm.
Bu insan... Bundan da başqa, bu bir tərəfi. Digər tərəfi məncə odur ki, 5 gündən sonra o 5-ci adam olanda ona daha çox pis təsir edəcək ki, mən 5 gün öncə 1-ci idim. Bəli, bəli. Yəni burada məsələ 1-ci, 3-cü, 5-ci olmaq getmir. Burada məsələ filan qiymət aldım, o qiymət aldımla getmir. Deyil, bəli. Bu əxlaqı pozur, bilirsiniz necə? Əgər siz mənə deyirsinizsə ki, bu hərəkəti eləsən, qarşılığında bu mükafatı alasan. Mən o mükafatı almaq üçün artıq etik prinsiplərdir, nədir, nə deyil, buna baxmıram. Gözüm o mükafatdadır, hərəkət mənim vecimə deyil, nə oldu, nə təsir elədi, mən burada nə öyrəndim, nə elədim, düz elədim, səhv elədim, lap yalan danışdım. Yəni, daha çox səhifə kitab oxuyana mükafat verəcəyik. Mən yalandan deyərəm də bu qədər səhifə, niyə deməyim ki? Əgər gözüm o mükafatdadırsa nəticədə, mən niyə bunu deməyim ki? Amma bu arada mən o kitab oxumanın zövqünü yaşamadım. Mənim elə işim yarışmaqdır da, onu keçdim, bunu keçdim, birinci oldum, beşinci oldum. İşim yarışmaqdır, yuxarı olanda yaxşı oluram, aşağı olanda stresə düşürüm. Belə həyat olmaz axı. Mən etdiyim işin fərqində deyiləm, zövq almıram ondan. Yaşamıram mən onu. Yəni, nəticədə bu günün sonunda əlimə nə gəldi? Sonra da nə olur? İş həyatında maaşa baxan insanlar oluruq. Yəni, sən mənə bu maaşından danış. Mən bu işi görəcəm, zövq alacağım, almayacağım, zövqdən keçmişəm. Bəlkə də o işdən mən elə bir zövq alaram ki, nəticə itibarilə biz zövq alaraq gördüyümüz işin nəticəsində pul gəlir yoxsa yox? Gəlir də, pul da gəlir. O pul onsuz da gələcək. Amma bir var fikrin, zikrin orada olsun, bir də var prosesdə olsun. Nəticə çox qısa deyil, nəticə keçib gedir. Marağısı bilsin, doktor, o qədər maraqlı danışdınız ki, mövzudan mövzuya keçir və hiss edirəm ki, artıq bu mövzunu qoymuş kənarda daha başqa problemlər həll edir. Məsələn, siz dediniz ki, maaşa keçir. Bu çox maraqlı mənim üçün olan bir mövzudur ki, çünki mən həmişə baxıram, xaricdə məsələn, saata görə verirlər, həftəyə görə verirlər maaşı, bizdə aylıq verirlər. Bunu da danışmaq istərdim və çox istərdim ki, gələn verilişlərimizin birində mütləq bu barədə də, yəni bu mövzuya toxunaq, bu barədə danışaq. Amma bizim bugünkü mövzumuz, biz ev tapşırıqlarla danışırıq və bunun nə qədər problemli olub olmadığını və yaxud problemlisə bunun həll yollarını tapmağa çalışırıq və belə bir hadisə ilə düzləşirik ki, yay tətili. Məsələn, onsuz da uşaqlar bütün il boyu bu dərsləri eləyirlər, ev tapşırıqları verilir, sevərək, sevməyərək, indi baxır, təbii ki, əminirəm ki, bir çox uşaqlar sevməyərək bunu edirlər və gəlirlər, gözləyirlər bu həsrətlə gözlədiyi tətillər var ki, biz tətil edəcəyik, yəni istirahət edəcəyik, oxumayacaq və burada bu problem ortaya çıxır ki, müəllim tətildə də bunları tapşırıq verir. Bax, bu nə dərəcədə düzgündür? Hətta sadəcə yay tətilində yox. Yəni, yay tətili uzundur. Arada olan tətillər də bayramlarda da verilir, təbii ki. Arada bəli, 3 günlük, 5 günlük tətillər olanda da orada tapşırıqlar verilir. Çünki dediyim kimi, əgər soruşsaq nəyə görə, məqsəd uşaq boş qalmasın və ya yadından çıxar. Yəni, əgər mən 3 gün tapşırıq eləməyəndə bu dərs yadımdan çıxacaqsa, elə çıxsın. Deyirəm mən o dərsə. Burada məsələ nədir? Bütün məsələlərə uşaq tərəfdən yanaşanda ya da uşağa edilən hərəkətlərin, davranışların, göstərilən rəftarın bizə olduğu ilə müqayisə eləsək, hər şey açıq ortaya çıxacaq. Bunun üçün belə xüsusi mütəxəssis falan olmağa ehtiyac yoxdur. Bax, fərz eləyək ki, il boyu işləyirik, hətta sevmədiyimiz işdə işləyirik. Uşaq məktəbə getmək istəmir, oradan götürürəm. Sevdiyimiz işdə işləyirsə problem olmaya bilər. Amma sevmədiyimiz bir işdə işləyirik. Hər gün ora gedirik, filan saatdan filan saat orada olmalıyıq, sənət sünət sonra gəlirik. Fikrimiz odur ki, maaşımızı alaq da uşağın məktəbə... Gündəlik rutin budur. Uşaq məktəbə o şəkildə gedir. Yəni, sevərək yox, daha belə iş görür də orada. Sonra siz deyirsiniz ki, bircə iyul ayı gəlsəydi, İyul ayında qəşək bir istirahət eləyərdim, özümə gəlim, çox yorulmuşam da belə gedib gəlməkdən. İyul ayına yaxın, iyunda filan direktor, müdür, kimdirsə deyir ki, gücləndirilmiş rejimə keçirik, filan məsələlər var, sentyabra qədər bu şəkildə işləməliyik. Biz də nə deyək, işçiyik də deyirik, yaxşı oldu və ümid eləyirik ki, hər halda sentyabrda bizə əməlli bir tətil verəcək də bu müdür. Biz 3 ay gücləndirilmiş rejimlə işləyirik, sentyabrda müdür gəlir, deyir ki, hə, indi başlayırıq işə. Biz şoka düşmərik ki, başa düşmərik, biz nə vaxt buraxmışdıq ki, işi? Biz yorulduq axı, biz nə vaxt dincələk? Yox, yox, nə danışsın, sentyabrda da hər halda tətilə getməyəsiniz ki, sentyabrda işləmək var. Bax, uşağı elədiyimiz budur.
Yəni, hansı enerji ilə sentyabrda dərsə var, o sevmədiyi işi davam elətdirməyə başlasın. Bu necə bir şeydir? Ona görə də tətildə tam tərsinə uşaqlara biz tapşırığı, ev tapşırığını sadəcə bir şey yaz, bir şey oxu kimi anlayırıq. Uşaq ola bilər YouTube-da elə bir şey öyrənsin ki, sosial media vasitəsilə elə bir şey öyrənsin ki, internetlə, onu yazı pozu ilə öyrənə bilməz. Ya da biz niyə xüsusilə yayda təbiətdən öyrənməyə getmirik? Bu qədər oxuduq, bax, indi bu oxuduqlarımızı gəlin gedək toxunaq. Təbiət görək, bitki görək, heyvan görək, ağac görək. Bunlarla, bax, o oxuduğumuz ağac bu idi. Yəni, biz öyrənməyi sadəcə və sadəcə kitab oxumaq kimi. Bir uşaq evdə əlində kitab belə dursa, oxumur da, yəni belə durub, valideyn xoşbəxt olacaq. Güzel olaraq bu təsiratı yaradır, kitablandır. Bəli, kitablandır, tək kitablan olsun. Bu nəyin travmasıdır, bu nəyin yarasıdır, nəyin problem, niyə ki? Niyə ancaq kitabdan öyrənirik ki? Ya da yazı yazır, tutaq ki, boş-boş yazır, səhv-süf yazır, bilmirik də, amma o tərəfdə oturub yazı yazır. Mən burada rahatam ki, əla, yazı ilə məşğul da telefondan yaxşıdır ki. Bəlkə də telefondan götürüb, daha qəşəb bir şey öyrənə bilər. Demirəm, telefonla məşğul olsun. Amma, baxın, yenə nəticəyə köklənirik, görüntüyə köklənirik. Görüntü budursa budur, amma o demək deyil. Bu uşaq məktəbə gedə bilər, amma içində nə hiss edərək gedir? Bu uşaq o müəllimin dərsini oxuya bilər, amma nə hiss edərək bunu eləyir? Hansı motivlə, hansı həvəslə, hansı həyəcanla bunu eləyir? Niyə idman dərsinə həvəsli gedir? Çünki futbol oynamaq istəyir. Futbol oynatmayan idman müəlliminin dərsinə həvəsli getmir, məsəl üçün deyirəm, yəni onu xoşlamırsa. Ya da futbola həvəsi yoxdursa, futbol oynadan müəllimin dərsini xoşlamır. Yəni, bu uşağa xitab eləmək lazımdır da. Burada bizim tövsiyəmiz kaş ki, hər bir uşağın təbiətinə görə ondan ünsiyyət saxlasaydı. Amma bu, məktəb mühitində mümkün deyil. Mən bunu anlayıram. Yəni, bir müəllim hər uşağa ayrı tapşırıq verə bilməz ki. Təbii ki, o da düzgün deyil. Və bir də tapşırıqla bağlı bir məsələni də vurğuluyum. Biz yenə əzbərlədiyimiz məsələlərdən biri, uşaq bir-birindən köçürtməsin. Ayrıca müstəqil tapşırıq eləsin. Bu, yanlışdır. Uşaqlar bir-birindən köçürə-köçürə, bir-birindən yardım, biz buna köçürtmək deməyək də, biz siz nə deyək? Komanda işi. Baxın, bugün bizim efirimiz var. Komanda işi başqadır, köçürtmək başqadır, Əfəmin bəy. Mən siz deyim də. Bu sadəcə o köçürdəcək varmayacaq ki, yəni bu doğrudan da bu nə eləyəm yazdığı. Elə demirəm. Biz bir dənə komanda deyirik ki, bax, siz 4 nəfər bu tapşırığı yerinə yetirəsiniz. O 4 nəfər yığışacaq, indi biri biraz daha yaxşı bilir bəlkə, biri biraz zəif bilir falan, hə, o ondan baxacaq, eləyəcək, o komandanın içərisində daha əla öyrənəcək. Nəinki, nisbətən deyək ki, zəif oxuyan bir şagird gəldi evində, başladı tapşırıqların, ana kömək eləyir, ana onun əvəzini eləyir, bəzən onun əvəzini yazır, nəticə uşaq ev tapşırıqı eləyib getdi. Bu nə mənası var ki? O da böyük bir problemdir. Bir dənə fikirləşin, böyüyəndə amma biz bunları eləmirik. Bugün bu çəkilişin ərsəyə gəlməsində bir komanda işi var, yoxsa yox? Əlbəttə var. Tək başına siz oturdunuz. Yox, təbii ki, kadr arxası olan işçi qüvvələri var ki, bəli. Nə tər oldu? Böyüyəndə komanda ilə işləyirik, heç kimdən köçürtmür. Mən bildiyim var, onu da bildiyim, hərənin öz işi var. Hərə öz işinə görə bir məhsul ortaya qoymağa çalışır. Niyə orta məktəbdə bu olmur? Sən niyə 3 nəfər birlikdə eləsin tapşırığı? Nə gözəl olar. Birlikdə eləsinlər tapşırığı. Yəni, bu vaxta kimi siz düşünürsünüz ki, bir müəllim bu vaxta düşünmədimi? Fikirləşmədimi, nəsə bir yeniliyi gətirsin? Çünki bayaq danışdıq ki, müəllimin də üzərinə bunların hamısını atmaq olmaz. Bu proqramda yəqin ki, var. Amma siz qeyd elədiniz ki, əslində kurikulum, yəni proqramda bu yoxdur ev tapşırığı. Demək, elə çıxar ki, müəllim özündən verir ki, daha çox inkişaf elətdirsin uşağımı. Əzbərlədiyimiz məsələlər. Biz belə öyrənmişik, bizə belə eləyirlər. Əzəldən belə gəlir, yəni. Ona görə çox dəyişə bilmirsən də, bəzi şeylər dəyişdirdiyini zənn eləyirsən, amma əslində o qəliblərin içərisindəsən. Bu, bundan irəli gəlir. Biz nə inəsək də, yəni o əzbərlədiklərimizlə avtomatik davranırıq da. Bax, biraz öncə bu mövzuda toxundunuz ki, ev tapşırıqları verirlər, amma valideynlər eləyir bunu. Yəni, bunun şahidi olmuşam dəfələrlə ki, çətin bir olur tapşırıqlar, hətta yəni belə deyək də, yazılı olmasa, belə nəsə hazırlamalısan, evdə nəsə cəldib gətirməlisən, onu valideynlər eləyir ki, uşaq bunu bacarmır. Sizcə, bu bacarmırsa bunu nə mütləqdir ki, mütləq yəni bunu evdə elətdirib,
baxmalısan və buna qiymət qoymalısan. Bəlkə bunu hansısa bir formada, indi özünüz dediniz ki, hansısa oyun bir formasında cəlb eləməsi uşağı. Olmaz mı bunu evdə yox, elə məktəbdə eləsinlər? Çünki ev tapşırıqları nəticə olaraq yoxlanılır. Müəllim bu şəkildə yanaşır məsələyə. Ev tapşırığını eləmirsən yoxsa yox? Mənə bu maraqlıdır. Eləmirsənsə belə, nə bilim, yaxşı eləmirsənsə belə, yaxşı eləməmsənsə belə. Məsələn, qiymət yazıram, vəssalam. Amma bu olmaz axı, mən bu ev tapşırığını elədiyim müddətdə nələr çəkmişəm, nə yaşamışam, nə düşünmüşəm, hansı həll yolları ilə bu nəticələrə gəlmişəm, bu hissə yoxdur və bu problemdir. Ona görə valideyn də çalışır ki, bir an öncə məqsəd nədir? Tapşırığı elə. Məsələn, uşaq getməlidir sinifə, deməlidir ki, tutaq ki, məsələn, məntiq sualları, 10 məntiq sualı vermişsiniz, bunun mən 3-ünü eləyə bilməmişəm, 5-ini eləyə bilməmişəm deyəndə uşaq zəif qiymət almalı deyilik. Yəni, 5-ini eləmirsən, onda sənə bu qiymət olmalı deyilik, ya da ona uyğun sözlər eşitməli deyil. Müəllim orada araşdıracaq ki, bu 5 dənəsini eləməmsən, görək, niyə eləməmsən, necə eləməmsən, bunu öyrən də eləməyi. Məqsəd nədir? Ev tapşırığı verməkdə. Cəza vermək deyil ki, məqsəd, qoy görək, bunu mənimsəmisən, yoxsa yox sualına cavab verməkdirsə, mən də gəlib deyirəm ki, mənimsəməmişəm. O zaman yenidən onun mənə mənimsənilməsi üçün çalışmalıdır da, məntiqlə. Amma uşaq o həyəcanla, uşaq da yox, valideyn, bütün sözlər valideynə gəlir. Valideyn o həyəcanda, sən Allah, bir dənə mən də elə olsun, atası gəldi axşam işləm, bir dənə gəl, bunu eləyə bilməmişik, bir dənə kömək elə belə. Bütün nəsil kök ev tapşırığı eləyir, uşaq sabah vitrinə çıxacaq, mən tapşırığı elədim. Bunun bir mənası yoxdur da. Baraqlı bir hadisə ilə düzləşmişdim, deməli, rayonlarımızın birində istirahət edərkən gördüm ki, bir ailədir, gənc ailə. İstirahət edirlər, oturmuş, yəni belə bir güşəd, istirahət güşəsidir və uşaqla ingilis dilində məşğul olurlar, ingilis dil dərsdən keçir. Uşağın bir 8-9 yaşında olar təxmini və sual verirəm ki, yəni belə ünsiyyətimiz oldu orada, deyirəm ki, yəni bu məcburdur mu, istirahətdir, yəni bayram günləridir, gedər təzdən məktəbdə bunu öyrənir, deyir, yox, öyrənməsə yadından çıxar. Yəni, bu, lap belə, məsələn, götürək bu problemi ki, yadından çıxa bilər uşaq. Okey, bu, yəni, 5 gündür məşğul olmur, yadından çıxır. Və bunun qarşısında hələ neçə illəri vardı. Yəni, 8-9 yaşında uşaq hələ bir, o qədər də oxuya bilər ki, məktəbdə bunları təzdən yadına salsın, artıq həkk olsun bunun beyninə. Siz necə düşünürsünüz? Yəni, kimsə mənə desin ki, mən orta məktəbi və ali məktəbi əyalatçı oxumuş bir adam kimi deyirəm bunu, ha? Sonra fikirləşərlər ki, bu özü yaxşı oxumuş. Çox əyalı oxumuşam. Bütün tapşırıqlarımı da yerinə yetirmişəm, həmişə əyalı. Ancaq, bu mən bir misal olaraq verirəm, nümunə verirəm. Gətirin 10 illik mən orta məktəbdən bildiklərimdən nə qədər yadımdadır. Böyük ehtimal 20% o tərəfə keçmiş. Tamamilə razıyam, bəli. Demək ki, yadımızdan çıxır da, bu normal deyilmi? Yaddan çıxacaq olması normal deyilmi? Sən bütün bildikləri və həmişə yadında saxlayırsan ki, eyval deyil, yox. Hazırda reklamlarımız var. Reklamlara ayrılırıq. Daha sonra isə söhbətimizi davam edəcək. Təşəkkürlərimiz olacaq. Roller Bird nəşriyyatı 2021-ci ildə təsis edilmişdi. İstedadlı yazıçılar, illüstratorlar, dizaynerlar və redaktordan ibarət olan komanda 0 yaşdan 12 yaşa dək uşaqlar üçün həm bədii, həm də qeyri-bədii ədəbiyyatlar nəşr edirlər. Roller Bird missiyası uşaqlara maksimum cəlb edici və əyləncəli formada dünya, ölkəmiz və insanlar haqqında öyrənməyə kömək etməkdir. Gəlin, birlikdə böyüyək. Daha bir təşəkkürümüz də olacaq. Evinizi, ofisinizi və istənilən sahədə olan məkanınızın divarlarına rəng qatacaq. Dizaynınızı tamamlayacaq, dekor axtarırsınızsa, düzgün ünvandasınız. Volard Az mağazası illərdir ki, öz keyfiyyətli məhsulları, geniş seçimləri və professional kollektivi ilə xidmətinizdədir. Siz kətan, şüşə, orqanik şüşə, MDF və s. kimi materiallar üzərində istəyinizə uyğun şəkli tabloya çevirə bilərsiniz və yaxud 30 mindən çox seçimi olan geniş kataloqumuzdan da bəyəndiyiniz şəkli seçə bilərsiniz. Divarlarınız boş qalmasın.
Bax, Elmir bəy, belə bir halda da rastlaşırıq ki, bir çox müəllimlərimiz WhatsApp-la ev tapşırığını yazırlar. Məsələn, mən bir valideyn kimi deyirəm ki, bu yaxşı bir üsuldur. Çünki bəzən olur ki, uşaqlar yalan danışırlar evdə ki, az verilir tapşırığı eləyirlər, bitirirlər və doğrudan da nə qədər ev tapşırığını verdiklərini biz bilmirik valideynlər. Amma WhatsApp elədir ki, baxırıq ki, hə, burada müəllim yazıbsa, deməli bu qədər də eləməlidirlər və soruşsan ki, nə eləmişsən, nə qalıb ev tapşırıqlarından. Bəs sizcə, sizin fikrinizi bilmək istəyirəm ki, bu nə dərəcədə düzgündür? Yenə bu vəziyyətdə də biz uşağı aradan çıxartdıq, onu nəzarətə möhtac bir varlıq halına gətirdik və dedik ki, bax bilha, sənə nəzarət olunmasa, sən hər an yalan danışa bilən bir şeysən. Bunu demiş olduq da uşağa biz, düzdür, mənim bilməyim, mən bilməsəm yalan danışacaq. Deməli, mən bilim. Mən də bir yerə qədər bilərəm. Uşaqlar da eyni deyildir. Yəni, gəl razılaşaq ki, yalan danışanlar da olur içində ailədə. Yəni, bu problemlə üzləşirlər. Bu, valideynlərin, müəllimlərin o uşaqla münasibəti ilə bağlıdır. Uşaq anadan olanda yalanı bilmir axı. Ümumiyyətlə, sadəcə uşaq yox, bütün insanlar yalanı yalnız və yalnız təzyiq qorxusundan danışırlar. Bir şeydən qorxursa danışır. Qorxmursa, niyə yalan danışsın ki? Oldu, nədənsə qorxur, mütləq nədənsə qorxur. Və biz onun yalanını həll eləmək əvəzinə, o yalanı yəni mümkün deyil də, onun qarşılığını vermək əvəzinə, biz o qorxunu aradan qaldırmalıyıq ki, yalan aradan qalxsın. Məndən niyə qorxursan ki? Bunu belə deməyəcəyik uşağa, amma özümüzdə düşünəcəyik ki, bir dəqiqə, mən deyirəm ki, o mənə yalan danışa bilər. Niyə yalan danışa bilər? Cavabını özüm verə bilirəm. Deyirəm ki, düz deyir də, düz desə öldürəcəm də onu. Ona görə. Amma və məni niyə düz desəm öldürəcək biri olaraq kodlaşdırıb ki, beynində indi də mənə yalanlar. Mən onun yalanını tuta bilməyəcəm. Axı, bugün WhatsApp-la tutdum, obrisi bundan tutdum. Bu axırı hara gedir bunun? Belə olmayacaq axı. Yəni, belə bir şey öyrətmiş oluram da buna. Mənim xəbərim yoxdursa danış. Bildirmə, mən bilməyim. Vəssalam, işivi gör. Onu öyrədirəm mən uşağa. Mən yaxşı bir şey öyrətmiş olmuram axı uşağa. Ona görə də WhatsApp məsələsinə gəlincə, WhatsApp-la ev tapşırığı vermək, ev tapşırığını valideynə vermək deməkdir. Uşağa yox. Elmi işimdir tərbiyə mövzusu. Mən bu qədər araşdırmalarımın nəticəsində hardasa uşağa tərbiyə verməyin nöqtəsinə gəlib çıxıram. Yəni, tərbiyə verməyin dediyim, o tərbiyə adı altında olanları verməyin, onu demək istəyirəm. Yəni, tərbiyə deyəndə nəyi nəzərdə tuturuq? Bu uşağa mütləq nəyisə öyrətməliyik. Görəsən, elədirmi? Görəsən, mütləq bizmi nəyisə öyrədirik, yoxsa o özü nəyisə onsuz da öyrənirmi? Yəni, siz deyə bilərsinizmi ki, uşağa mən yeriməyi mən öyrətmişəm? Öyrətmişsiniz yeriməyi, məsələn, göstərmişsiniz ki, ayağıvı belə elə, bax, indi qırırdaqdan belə olacaq. Gəsənə skreti, məsələn, açmışsınız, demişsiniz ki, bax, insan yeriyəndə belə-belə hadisələr olur. Yox, belə olmaz da, amma belə olmaz ki, hadisə köməkliyim olur da. Kömək eləmişik, amma o nəsə eləyib ki, biz onu kömək eləmişik də. Ya da deyə bilərdiniz ki, uşağa danışmaq öyrətmişəm. Demişəm ki, bax, oğlum, dilivi at dodağın çənən bu tərəfinə eləyəndə mı çıxacaq, sonra nə bilim, belə çıxacaq, eləməmişik ki. Ağzıyla neynəmişsin? Ağzıyla neynəmişsin? Mən hər dəfə dedim ki, mama, mama, yəni mən mamaya, mama. Bax, bu sözlər tez-tez təkrarlayıb və uşaq eləyən üçün eləcə öyrənib deyirdi. Onu deməsəz belə, o mamanı eşidəndə o onu öyrənəcək. Yəni, mamanı eşidirsə, mamanı öyrənəcək. Bunu öyrənməmə şansı yoxdur. Nə vaxt ki, biz, gəl bura, səni mən öyrədəcəm. Daha özün öyrənməyin keçdi. Gəl bura, bura sinifdir, falan, otur burada, hərf öyrədəcəm sənə. Bax, onda problem yaşayırıq. Mən iddia edirəm. 6 yaşında uşaqlara hərf öyrətmə özü öyrənəcək. O ki, maraq duyur, bu nədir, o nədir, bu belədir, suallar verir, bu nədir? O uşaq o maraqla mamanı da öyrənəcək, hamısını da öyrənəcək. Amma biz bir an öncə məndən sual verirlər. 3 yaşı var uşağın, deyir, hərf öyrədə bilmirəm, deyir. Mən necə eləyim? 3 yaşında uşağın hərflə nə işi var? Niyə hərf öyrətməyə çalışırsan? Yəni, bu nəyin problemidir? Nəyə lazımdır ki bu? Lazım deyil. Hə, yəni nə ilə isə də, nə savar olanlar da. Mən deyil o valideynlərdən biriyəm. Amma, bax, görürsünüz, özümüzün fəxr eləməyimiz üçün eləyirik də, oradakı motiv yalnız. Bu durumda biz uşağın özünü ortaya qoymasına mane oluruq. Deyirik ki, mən necə formada deyirəmsə, sən onu ortaya qoymalısan. Bunda da, deyək ki, yeni bir insan modeli aradan qalxmış olur, artıq silinmiş olur. O olur mənim kopya. Yəni, məndən bir dənə dünyaya bəs idi də, bəlkə də çox idi. Neyəsən ki, ikincisini?
Yəni, eyni özüm kimi bir şey eləyəcəmsə, bu lazım deyil ki, səndən onsuz da var, səni tanıyırıq. Bu görək kim idi, bu niyə gəldi? Bax, ona görə deyirəm ki, başdan uşağa olan baxışımızı dəyişməliyik. Uşağa bir kitab kimi, kəşf olunmalı bir varlıq kimi yanaşanda artıq dırnaq içində qəribə hərəkətlər eləmirik. Öz travmalarımızla yanaşmamağa başlayırıq. Bəzi uşaqlar var ki, bizə müraciət edirlər məsələn, mən deyirəm ki, bu uşaq oturub dərs oxuyacaq uşaq deyil. Bu, gəzsin, anasına deyirəm, sən danış, sən oxu, o öyrənsin. Elə öyrənir, o da deyir ki, elə öyrənir. Bəli, çünki belə bir əzbər qayda yoxdur, deyə hamı oturacaq, belə-belə yazacaq. Yox, hamının xətti əla olacaq. Yox, mənim xəttim əla olub, mən onun çox bir şansını yaşamamışam açıqa, yəni həyatda. İndi də kompüterinə yazıq, heç xəttim axınıza və kim görüb bilmirəm. Yəni, belə bir şey yoxdur. Yəni, ən, bax, həkim. Lər üçün deyək də, necə də həkimlər xətti? Həkimlər üçün ümumiyyət edilər xəttlərini başa düşmək olmur. Başa düşmək olmayanda fəxr edir ki, mən həkiməm. Budur da xəttin axırı. Xəttin axırı budursa, neyini ki, uşağın üstünə düşüb? Birinci sinifin valideynləri var, deyirlər ki, axşama kimi biz dərsi oxuyub qutabıq. Mən deyirəm ki, siz halda oxuyursunuz ki, yəni, neçə ölkənin dərsini edirsiniz, neçə sinifin dərsini, bu necə bir şeydir, nə tapşırmış ola bilər ki, müəllim səhərdən axşama birinci sinif o tapşırığı yerinə yetirə bilməz. Heç nə, sırayla hərif yazmaq. Şey nədir? Oradakı, deyək ki, səbəb nədir? Nə qədər çox yazsa, əli o qədər öyrəşəcək. Mən bundan razı. Ancaq istəməyərək yazdıqsa, öyrəşməyəcək. Mən bunu müdafiə edirəm. İstəmədən etdiyimiz heç nəyin bizə uzun müddətdə bir faydası yoxdur. Təşəkkür edirik, doktor. Gəldiniz, maraqlı bir mövzu toxunduq, bu haqda danışdıq. Bir daha gözləyirəm, bax, özünüz qeyd elədiyiniz kimi, növbəti verilişlərimizin birində mütləq gəlib digər mövzular haqqında da sizinlə söhbət etmək çox xoş olar. Mən sizə bir daha xatırladım ki, bizim bugünkü qonağımız psixoloq NLP üzrə mütəxəssis Elmir İskəndərov idi. Və verilişimiz sona çatdığı üçün sizinlə əziz tamaşaçılarımız sağollaşmalıyam və yenidən görüşmək ümidi ilə sizdən ayrılıram. Sağ olun, salamat qalın.